Ki Zaur Baxşəliyev yoxsa Zaur Kamal ya heç biri. Palçıq kimi. Elə əsr yapılası adamlar. Bəli. Hansı yuvanın quşudur bilirik də, dərhal, yəni ki, öz fikirlərini... Bu arada bir çox hallarda məlum olur ki, həqiqətən də həmin yuvanın quşudur. Doğrudan. Üç arvad saxlayan kişilərin, belə deyə, arvadlarını... Bu xalqın, bu millətin heysiyyəti ilə oynamağa nə ehtiyac var? Zəng eləyirlər, hədə qorxu gəlir, onlar nəyə qulluq eləyir? Mənə lazımdır mı bu? Mənə maraqdır ki, necə ola bilər? Həm ona sevirəm deyəsiz. Bir gəldə, iki fərqli otaq ayırıq. Mən sənə keyfli İskəndərəm. Mütləq siz də 60 yaşına gələcəksiniz. Bir deyəm, mütləq mənə 60 yaşında ikinci evli olmadı. Təkliflər olunurdu ki, Türkiyəni superstarı kimi yəni, təmsil edeyim. O vaxt hələ Murad Bol Tarkan yox idi. Mən düymənin birini də açsam, bugünə kimi polis məni saxlamır. Gəlsinlər studiyə. Efirdə burada mən cavab verirəm. Bu meydan bu şeytan. Hər vaxtınız xeyir, Mirin Dibçəyinə baxırsınız. Bu dəvəki qonağım Azərbaycan estradasında, popunda, ümumiyyətlə, musiqi, mahnı sənətində yetərincə önəmli yerlərdən birini tutan İlqar Xəyaldır və biz İlqar Xəyalı Sarı Güllərdən də tanıyırıq. Bu insanın gündəmə gətirdiyi yetərincə mahnı var. Məsələn, Tufanla Oynama ya da Karvanın əvvəlki solistlərindən birisiniz bildiyim qədərinə, keçmiş solistlərindən biri. Hətta, belə deyim, üzə çıxardanlar ki var, bir mahnını ya da bir qrupu, hər hansı bir janrı üzə çıxardanlar ki var, İlqar bəy həmişə bunların öndə gedənlərindən biri olub. Yəni, bu tərif deyil, fakt özünüzlə girib internet resurslarında araşdırma aparsanız, həmin nəticələri görəcəksiniz və müşahidələrimə görə Azərbaycanda savadlı olan müğənnilər varsa, onların başında gələnlərdən biri elə həm də İlqar bəydir. Mənə bununla bağlı məqamlar maraqlıdır, amma hələlik keçir onun əhval-ruhiyyəsinə. Hər vaxt xeyir olsun. Çox sağ olun dəvət etdiyinizə görə dərin minnətdarlığımı bildirirəm. Əslində bu Sovet Azərbaycanının belə deyək ki, ən ilk və ən hit mahnılarından biri hesab olunur. Bu mahnıların elə məqsədi də məqsəd yönümlü idi ki, onlar dillər əzbəri olsun, mahnılar ona görə yazılmışdı. Bilirsiniz, mahnını hit eləmək üçün mahnıda bir sözü 5 dəfə təkrar eləsək, yəni, artıq bir hitə çevrilir. Yəni, bu nəzərdə tutulan bir amil idi gənclər arasında. Söhbət gənclərdən gedir. Sözsüz ki, Tofiq Quliyevin, məsəl üçün deyirəm də, Rauf Hacıyevin, Asəf Zeynalının, bizim böyük-böyük bəstəkarlarımızın yazdığı gözəl sənət əsərli Emin Sabitoğlunun, bəli, bir axşam taksidən düşüb payıza, yəni bu kimi gözəl əsərlərindən sonra biz düşündük ki, dinləyici, haradasa gənc dinləyici çox da belə deyək, fəlsəfəyə varmaq istəmir. Çünki bu mahnıların həqiqətən böyük bir fəlsəfəsi var da, belə deyək də. Onu düşünmək üçün ən azından dünya sevər, musiqi sevər, vətən sevər, çox belə deyək, düzgün bir insan olmaq lazımdır, düz bir insan olmaq lazımdır bu mahnıları sevməkdən ötəri. Və elə bir mahnı janrı yaratmaq lazımdır ki, o yəni, onun kateqoriyasından, rangından asılı olmayaraq bütün insanlara, necə deyərlər, onun qəlbinə varid olan bir mahnı olsun. Və bu mənada Sarı Güllər mahnısı yarandı. Sarı Güllər ayrılıq gətirər. Sarı Güllər, Sarı Güllər, Sarı Güllər, Sarı Güllər. Amma məzmunu var idi, yəni. Sadəcə təkrar deyil, həm də məzmunu var idi, mənası var idi. Yox, böyük mənası var idi. Rənglər dönər güllərə, güllər yağar əllərə, əllər qonar tellərə. O günlərdə, o günlərdə sarı güllər, sarı güllər. Yə sadəcə təkrarçılıq deyil, yox, yəni, bu hit həm də mənanın üzərində idi. Bəli, bu mahnının sözlərini bizim gözəl şairimiz Malik Fərux yazmışdı. Musiqisini də Melaman bəstəkarımız Mikail Vəkilov yazmışdı. Və bu mahnılar, qara gözlər, qara gözlər, ürəyim yüzər, qara gözlər, məni izlər, qara gözlər, könlümü yandırar, qara gözlər, qara gözlər. Qafiyə də əməlli boşluq var. Təkrar olunan bir, belə deyək, ifadələrdir ki, bu insanların beyninə həkk olunur, qalır. Bəzən, bilirsiniz, sənət aləmində elə şeylər olur ki, bəstəkar elə bir mahnı yazmaq istəyir ki, o mahnı
yenə deyirəm, yaşından, rangından, statusundan fərqli olmayaraq hər bir insana gəlib çatsın. Məsəl üçün, tarixdə elə mahnılar var ki, Novruz gəlir, yaz gəlir, ürəyimdə yaz gəlir. Bu mahnı elə bir mahnı ki, Novruz bayramı gələn kimi biz artıq bu mahnını səsləndirmək tələb olunur. Və yaxud Marilyn Monroe bir zamanlar John Kennedy-nin yaxınlaşaraq onun qulağına belə bir sound, kiçik bir belə bir musiqi ifa eləyib. Happy birthday to you. Happy birthday to you, happy birthday to you, Mr. President, happy birthday to you. Bu mahnı böyük bir vüsət aldı, mahnı da deyil. Zümzümə idi, zümzümədir. Çox inandıyım onu. Kiçik bir zümzümə, görürsünüz ki, böyük bir vüsət aldı və bütün dünyada bu dəqiqə insanları təbrik eləmək üçün happy birthday, oxuyurlar, təbrik edirlər. Dillərə də çevirilir, müxtəlif dillərə. Və bütün İspan, Azərbaycan, Rus, Ərəb, bəli, bəli. Dillərdə Selma Helva, Selma Helva, Selma Helva, gəmi, bəl. Yəni, bütün dillərdə təbrik edən bir sounda çevrildi. Və bizim də arzumuz oldu ki, karvan qrupunda sənə qurban, gözəlim, gözəlim, nə gözəllər gördüm, gülmədi könlüm sənə. Polismen, polismen, saxlama məni, yarım məni gözləyir, qaytar açarları. Bugünə kimi polismen məni saxlamır. Yəni, saxlayanda da... Bu verilişdən sonra bəlkə də azıqa saxlayacaq. Yox, bu, mən sağ olsunlar. Yəni ki, nisbətən gənc nəsil nümayənləri, yəni dövlət yol polisinə gəlmiş yeni nəsildə məni tanımırlar axı. Mən biraz yaş necə deyərlər həddi var ki... Mənim bir yaş sənzi var, bəli, bəli. Bəli. Yeni gəlmiş deməli polis işçiləri ki var, dövlət yol polis işçiləri ki var. Onlar məni saxlayır, biraz tanış gəlir simanız, üzünüz tanış gəlir. Deyirəm, hə, mən siz o polismen, polismen saxlama mənim mahnısını ifa edən yəni ki, müğənni olmuşam. Bir zamanlar hərçənd o mahnını Yevgeni Baxtin oxuyub, yəni hərçənd o mahnını Yevgeni Baxtin ifasında səslənib. Yəni, amma bizim ağlımızı Elqar Xəyalın ifasında daha çox qalıb. Bilirsiniz, o mahnıları təkcə mən yox, o mahnıları zaman-zaman Yevgeni Baxtin, Tamila Ağamiyeva, Sevil Hacıyeva, Firuz İsmailov, Gülağa Cəbrayılov və sonda da öz adımı icazə verin çəkim, İlqar Xəyalın ifasında səslənib. Bayaq dediyiniz, sən də tufanla oynama mahnısı el arasında səslənir, belə adlanır. Amma o mahnının adı ömrün illəridir. Mirvari Dilbazinin sözlərinə yazılmış mahnıdır, yəni bir fəlsəfi məna daşıyır. Sən də tufanla oynama. Hamının ağla belə qalır. Bəli. Sən də tufanla oynama, tufanla oynama, bu belə. Bəli, yəni ki, bu sözlər insanların beyninə həqiq olub qalıb ki, tufanla oynamaq bir o qədər də məsləhətdir, yəni deyil, yəni ki, çox riskli bir işdir. Yəni, tufan mənasında hansısa bir insan, tufan mənasında hansısa bir bizim etməyə çalışdığımız başlanğıc ola bilər. Tufan mənasında nə bilim, yəni ki, bu çox mənalı bir, fəlsəfi bir anlayışdır da. Sən ancaq, də tufanla oynama. Adətən deyirlər ki, hər bir müğənninin oxuduğu mahnılarla bağlı ya bir təcrübəsi var, ya bir tarixçəsi var, ya da nə bilim, həmin o cümlələrlə, həmin o frazimlərlə bağlı həyatda hansısa bir ortaq nöqtəsi var. Yəni, bu tufanla oynamaq söhbətinin sizə aidiyyəti var. Siz lap gənc illərində tufanla oynamağa meyilli idiniz. Bilirsiniz, biz ümumiyyətlə həyatımızı tufanla oynamağa bəhs etmişdik. Çünki siz bilirsiniz, biz Sovet dövrünün uşaqlarıyıq, belə deyək də. Sizin dəyərli jurnalistimiz, atanız Mişahin bəy də, o zamanın gəncliyi olan, gənc nəslin nümayəndələrini təmsil edən, belə deyək də, Çingiz Mustafayev də bizim milli qəhrəmanımız. Mən sizin tanıdıqlarınızdan deyirəm, yəni sizin o jurnalist aurasında olan insanlar, Vahid Mustafayev də, o zamanın gəncləri, siz bilirsiniz də, Çingiz Mustafayev Azərbaycanın ilk DJ-i olub. Yəni, yəni onun o DJ avadanlığı olub. Hələ... Həm də ki, rapçilərindən sayılır. Özü tam rap deyildi o sözlər falan, amma elə
təqdim olunur. Belə deyək, bəli. Və hələ Sovet dövründə, yəni qərb musiqisini dinləməyə qadağa olunan, yəni konkret bir qadağa yox idi. Sadəcə olaraq məsləhət deyildi də. Yəni qərb musiqilərini dinləyən gənclər dərhal yadda saxlanılırdı ki, bunlar qərbə meyilli gənclərdir. Biraz tufanla oynayan gənclərdir. Bunlar təhlükəli gənclərdir. Yəni bunlar ayıqdılar, ağıllıdılar. Bəli, onlar seçib aramağı, seçib arıtmağı, bəli, bacaran gənclərdir. Yəni bunlarla biraz ehtiyatlı olmaq lazımdır və hər zaman onların üzərində nəzarət olurdu. Bu Mikayıl Müşfiqin vaxtından bəri var, yəqin. Hə. Necə? Məsəl üçün Karvan qrupu qastrol səfərinə gedirdi. Hə, İsveçrəyə də, belə deyək də, Karvan qrupunun yanında biz tanımadığımız bir şəxs gəlirdi bizə ilə. Bir-birimizdən soruşurdu ki, bu kimdir? Bizdən də xəbərimizdir. Niyə görə bizimlə gəlib, niyə görə bizi müşahidə eləyir, niyə görə suallar verir, niyə görə hər şeylə maraqlanır? Təyyarədə, misal üçün, oturub soruşur ki, sənin dolların var, sən dedin ki, hə, 100 dollar pulum var mənim. 100 dollar, yəni bu qorxulu deyil, yəni ki, 1000 dollar olmuş olsaydı, o zaman bu qorxulu olardı. Digərinə sual verir ki, sən orada, yəni, əgər bir təklif olmuş olsa, sən o ölkədə qalmaq istərsənmi? Mən də gənc idim də, məsəl üçün, niyə də yox? Bu tufanla... Çox pis yandırırsınız o hissələri. Bəli, bu tufanla oynamaq demək deyil, bəs nədir? Mən çünki bilirəm ki, oradan qayıdandan sonra dərhal bir siyahı tərtib olunur. Tərtib olunur və orada bizə aid o fikirlər ki, sorğulama başlayıb. Bəli, tamamilə doğrudur. Və sözsüz ki, o təkliflər olurdu. Yəni ki, istər o zaman bizim üçün xarici bir dövlət olan, kapitalist bir quruluşu olan bir dövlət olan, hətta qardaş Türkiyədə də, yəni bizə təkliflər olunurdu ki, indi də bax, misal üçün, Firuz İsmayılov Türkiyədə yaşayır, orada çalışır, orada bir piyanoçu kimi fəaliyyət göstərir. Yəni o təkliflər mənə də olunmuşdu. Mən oranın bir superstarı kimi, yəni Türkiyəni təmsil edeyim. O vaxt hələ Tarkan yox idi, o vaxt hələ Candan Erçətin yox idi, o vaxt hələ, yəni ki, belə deyək də, onların o starları ki var, Murad Boz yox idi, yəni belə ifaçılar yox idi. Yəni mən o zaman şansım var idi ki... Parlamaq üçün daha böyük bir sahə var. Tamamilə doğrudur. Amma bütün bunlara baxmayaraq mən vətəndə çalışmağı, Azərbaycanda star olmağı seçdim. Həm də bir şey deyim sizə, verdiyiniz, hazırladığınız sualları yəqin deyəsən bir-bir yavaş-yavaş özüm cavab verirəm. Mən hələ hazırlayıram ki, mən vaxta baxıram ki, sualı nə vaxt verəcəm mən. Sizin də sözü kəsməyi istəyirəm. Mən Azərbaycana bağlı bir insanam. Mən Azərbaycandan kənarlarda yaşaya bilmirəm. Kim istəyir o qeydiyyatı aparsın? Məni burdan qovmaq, yəni məni burdan belə deyək, rədd etmək şansı çox aşağıdır. Əla. Bax, 60 yaşa az qalır. Bir şey qalmıyor. 1-2 il qalıb və yadıma gəlir ki, 2010-cu illərdə sizdən alınan müsahibələrin əksəriyyətində bir cavabınız var idi ki, bəs 50 yaşa depresiya içində girirəm. Belə bir hava var idi. Və indi 60 yaşın astanasındasınız. O depresiya periodunu artıq keçmişsiniz. Bu artıq sizə sadə bir mərhələ kimi görünür, yoxsa bu daha nəhəng bir depresiya ilə gəlir? Bu daha böyük bir tufandır. Bilirsiniz, depresiya məndə belə deyək, yaşla əlaqədar olan bir məsələ deyil. Yəni. Bəli, məsələ deyil idi. Depresiya ümumiyyətlə, bizim dövrümüzdən yeni bir eraya keçid depresiyasıydı. Niyə? Anladım sizi. Musiqidə dəyişiklik, teatr sahəsində böyük dəyişikliklər, yavaş-yavaş karifeylərimizin dünyasını dəyişmək, onları yeni əvəz eləyən güya kreativ, güya kreativ, güya daha yenilikçi insanların səhnələrə gəlməyi,
bizim Azərbaycan televiziyasının belə deyək və Moskva SSR-nin paytaxtı olan Moskva telekanalını izlədiyimiz mərkəzi televiziyadan sonra onların verilişlərindən sonra, onların bayram musiqili verilişlərindən sonra, xəbərlər verilişlərindən sonra Azərbaycan televiziyalarında belə necə sizə anladım? Yəni ki, Range Rover-dən düşüb 06-ya mindi. Gedər, bəli, bayağı insanların peyda olmağı ümumiyyətlə. Həm geyiminə görə, insanın geyiminə görə qarşılayırlar da, ağlına görə yola salırlar da, bəli. Həm geyiminə görə, həm ağlına görə, həm savadına, təhsilinə, qabiliyyətinə görə. Burada qabiliyyətçilik də var da, yəni insanların ali məktəbə gedirən onun qabiliyyətini də yoxlayırlar da. Yəni həm də qabiliyyətinə görə, yəni ki, o qədər aşağı, o qədər. Çünki standartlarımız elə bir korlanıb əməli. Bəli. Köhnələri evlərə qovdular. Rafiq Hüseynov dedilər ki, siz artıq yaşlaşmışsınız, ged evə. Yəni bizim efirlərimiz daha kreativ efir olmalıdır ona görə. Kaş onu bəzi gənclərimizə deyərdi. Mən tamamilə razıyam sizinlə. Və o dövrdə mənim yaş nümayəndələrimin arasında yaşa görə yox, əstağfurullah canım. Sadəcə bu böhranın yaratdığı bir şey. Yəni biz sizin yaşlılarınızla güləşirik, biz sizin yaşlılarınızla futbol oynayırıq, sizin yaşlılarınızla badminton oynayırıq, üzürük, qalib də gəlirik. Yəni bütün kateqoriyalarda. Yaşdan başqa hər şey qalib gəlir. Bəli, tamamilə doğrudur və sadəcə olaraq bu kimi anlayışlar biraz bizə toxundu, bizi silkələdi. Axırımız hara gedir bizim? Bizim axırımız hara gedir? Tamamilə doğru. Yaxşı ki, sözsüz ki, pis nədir ilə bərabər bahəm yaxşılar da var da. İndi bizim səhnəmizdə bu günləri respublikamızın xalq artistləri, əməkdar incəsənət xadimlərimiz ki, hansı ki, onların əsasən çiyinlərindədir bu dəqiqə bütün ağırlıq. Çox istəyirsəm, amma o xalq artistlərinin içərisində mən şəxsən illərini tanıyıram ki, düzdür, verilişmə dəvət edib onları üzbə-üz deməyi də düşünürəm. Bəli. Ümid edirəm, cəsarətlərə çatar normal cavab verməyə ki, bu adamın xalq artisti adı alması filankəsə qarşı haqsızlıq deyil ki. Yəni onun öz tərəfindən vicdanı dəyərləndirmə aparmaq lazımdır. Bayaq dediniz ya, məsələn, əvvəlki nəsil müğənnilərə, əvvəlki nəsil aktyorlara baxırdıq ki, biz SSR-nin o Moskva televiziyasından gördüyümüz mənzərə, yəni sonrakılar fərqli idi. İndikilər o bilmirəm onu deməyə nə qədər düz olar, qeydirmə adamlar vardı. Onlardan da betərdi. Ədil İskəndərovdan sonra, Məlik Dadaşovdan sonra, məsəl üçün deyirəm də, Nəsibə Zeynalova bizim komediya. Çox. Siyavuş Aslandan sonra, nə bilim, dayı kimlərin adını çəkək? Həsən Ağa Turabovdan sonra, Həsən Məmmədovdan sonra, əzizim. Arif Quliyevin özü. Deyək, Arif Quliyevin özü. Arif Quliyev daha çox komik bir aktor idi. Onun da öz ampulası var idi. Yaşar Nurdu götürək, Yaşar Nurdu. Onun da öz ampulası var idi. Yəni siz Arif Quliyevi tanırsınız da. Çünki şərti olaraq, yəni Siyavuş Aslanı da bəyənirəm. Xalqa daha yaxın olan bir aktor idi. Bəli, bəli, razıyam sizinlə. Mən indi bu ağır Batman gəl Hacı İsmayılovun özü. Bəli, bəli, tamamilə doğrudur. Yəni onlardan sonra, yəni bizim səhnələrimiz, biz aktyorlardan danışırıq indi hal-hazırda. Onlardan sonra, yəni səhnələrimizdə kimlər peyda oldu? Üç adlarını da sadalaya bilmirəm. Qəfildən peyda oldular. Və baxırsaq ki, Wikipedia-larına qədər hər şey hazırdır. Amma kimdir? Hardan gəlib? Bəli. Hansı bir təcrübəsi var bu insanın? Doğrudur, tamamilə doğrudur. Bizim kinematografiyamız nə günə qaldı? Azərbaycan kinematografiyası, siz təsəvvür eləyin, o olmasın, bu olsun kino bəli, filminin bəli. Yəqin ki, başlanğıcında siz görmüsünüz ki, deməli orada titrlar gedir, Azərbaycan film təqdim edir və s. və ilaxirə. Ondan sonra kamera malikanənin 3-cü mərtəbəsindən kadrı götürür. Yavaş-yavaş uzaqlaşmağa başlayır və düz 40 saniyə ərzində o kamera uzaqlaşır, uzaqlaşır, uzaqlaşır. Gəlir kamera durmadan, yəni durmadan kamera gəlir, düşür həyətə. Həyətin deməli panoramasını götürür. Həyətin panoramasını götürəndən sonra gəlir hardasa artıq deməli əskərin üzərində, məsəl üçün durur da. Yəni mən o dövrdə dron zad yox idi, mümkün deyildi. Yəni onu necə çəkiblər?
bir Allah bilir. Əllərdəki texnika amma bizimkindən yaxşı idi yoxsa nə? Yox. Deməli budur məsələ. Məsələ ordu ki, orada fantaziya var idi. Orada insanların düşünmə arzusu, arzudan gedir söhbətə, qabiliyyətdən indi getmir söhbət. Düşünmə istəyi var idi orada. Rejissorun dəyərləndirməsi önəmlidir. Bəli, tamamilə doğrudur və kranla götürüb çəkiliş eləyir. Bu gün texnikanın müasir avadanlıqların belə bir inkişaf etdiyi bir dövrdə arşın malanana, o axırıncı aşırma, belə deyək də, nə bilim, o olmasın bu olsuna, o qızı tapına, sadə bir kinodur, yəni sadə bir... Telefonçu qız olsun. Telefonçu qız olsun, tamamilə doğrudur, bəli. Nodar Şaşıqoğlu'nun bəli baş rolda oynadığı o gözəl film. Elə Mikhailovun özünü götürək. Nodar Şaşıqoğlu nə desin? Böyük bir sənət əsərləridir. Bunlar böyüksə, buna bərabər olan bu günləri bizim bir filmimiz var. Ekvalent heç nə yoxdur. Yox. Mən həqiqətən bunu rahat-rahat deyirəm ki, mən bir çingiz ağızda bir izləyici olaraq, jurnalist kimi yox, izləyici olaraq bu filmləri ekvivalent bir film görmək. Görürsə, yəni deyə bilərsiniz. Mən depresiyaya düşürəm. Bax, indi hal-hazırda danışıram. Yox, elə eləməyə, hələ suallarınızı bitirəndən sonra da. Mən danışıram və stres yaşayıram. Başa düşürsünüz, mən kövrəlirəm. Niyə yoxdur? Niyə görə biz bunu o belə deyək də, ərsəyə gətirə bilmirik? Niyə biz bu günləri, bu şeylə, bizim başımız nəyə qarışıb? Ancaq komedik filmlər çəkilir, ancaq komedik səhnələrdir. Məsələn, yeniyetmə, gənc səhnə aktyorları gəlir, çıxırlar və baxırsan ki, həqiqətən onlar təhsil də var. Gənc dostum, mən sizə deyim, bizim başımız onlara yox, bizim başımız maddiyyata qarışıb. O komedik dediyiniz o səhnəciklər filan, onlar nəyə qulluq edir? Kalbasanın reklamına. Enerji içkilərinin reklamına. Reklamına, enerji içkilərinin reklamına, pul qazanmağa, maddiyyatda yönəlib, arşınmalarına pul qazanmaq, qazanmaq olar. Bu qədər yəni. Böyük dayaqla pul qazanmaq olar, Məlik Dadaşovla pul qazanmaq olar. Sənət maliyyənin fövrünə çıxanda sənət olur. Söhbət ondan gedir və ona görə bizim, mənim nəslimin nümayəndələri, hansılar ki, pioner olublar, hansılar ki, komsomolçu olublar. Komsomolun canı iç canıdır. Yəni, o komsomolçu öz ideyasına görə, öz düşüncəsinə görə, hətta öz sevgilisindən, öz canından, öz gənc canından keçir. Meyarlar həmişə ailədən belə daha önəmliydi. Bəli. Bəzən olurdu, bir evin içində, bununla bağlı Orwell 1984 romanında möhtəşəm bir səhnə var. Uşaqlar gedirlər, atalarını bir növ polisə verirlər ki, bizim atamız dövlət xainidir. Sistem elə işləyirdi. Elə bizim Cəbiş müəllim də yadınızdadırsa, deyir, ata, sən deyir, cəbhəyə niyə görə getməmişsən, çünki sən dizirtirsən. Bəli, bəli. Ata da övladına anlatmağa çalışır ki, oğlum, yox, mən çağrıldığım tədbirdə hər zaman cəbhəyə gedə bilərəm, amma mən neftçiyəm və neftçiləri ən son məqamda aparırlar əskərliyə. Onu övladına izah eləyə bilmir. Mümkün deyil. Bəzi şeyləri izah eləmək olmur. Doğrudur. Və yadıma gəlir ki, günlərin birində yenə müsahiblərinizdə oxuduğum, dinlədiyim qədərilə belə bir cümlə işlətmişsiniz ki, jurnalistikamızda, müğənnilərimizdə olduğu kimi, aktyorlarımızda olduğu kimi bayağılaşmağa başlayıb. Yəni, aydın məsələdir, biz burada bütün təfərrüatlara toxunmağa vaxtımız yoxdur, o ayrı məsələ. Amma ümumən götürəndə, yəni, jurnalistikada bayağılaşmanı harada görürsünüz tam olaraq? Məsələn, biri var ki, bu insanın ixtisası fərqli olsun, bu ayrıdır. Adam var cümləni qura bilmir, yəni üzündən oxuya bilmir. Yoru qoyur qabağını oxuya bilmir. Yəni, belə bir məqamı nəzərə tutursunuz, yoxsa daha fərqli nüanslar var. Siz axı özünüz deyirsiniz ki, adam var cümləni üzündən oxuya bilmir və nə vacibdir ki, elə bir adamı, belə deyək də, dırnaq arasında adamı efirlərə çıxartsınlar və ondan jurnalist, aparıcı, diktor yapsınlar, belə deyək də. O necə deyirlər, düzəltsinlər, ondan nəsə bir palçıq kimi. Elə əsr yapılası adamlar. Bəli. Və biz belə şeyləri görəndə sözsüz ki, məyus oluruq. Və bu günləri bizim efirlərimizdə... Bəlkə ona görə efirlər az çıxırsınız. Elə bir vəziyyət var, elə bir vəziyyət var ki, sözün açığı insan... Düşünür ki, mən ora getsəm özümə reyting qazanacaqam, hörmət qazanacaqam, atsan qazanacaqam, yoxsa o verilişdən sonra insanlar mənə nifrət eləyəcək, mənim altında necə deyərlər o verilişin YouTube kanalı altında. Rəylərdə millət. Bəli, çox nalayıq ifadələrlə. Yəni. Bəli, məni stresə sala biləcək, belə bir ifadələr yazacaqlar. Şükür Allah ki, belə şeylər azdır.
düşündüyüm qədər azdır. Ancaq yəni, çox da bunu düşündüklərinə inanmıram. Çünki düşünən bu qədər şeylər eləməz. Məsələn, adam var gəlir studiyaya. Bəli, bəli. Sual veririk ki, az çəkməyəcəm, izləyəcəyə bir söhbət kimlə gelir. Bu efirdə olub. Adama sadəcə olaraq sual vermişdi ki, Azərbaycan himninin sözləri də demirəm. Musiqisini kim bəstələyib? Və müğənni də bu insan. Milyonlarla izləyicisi var. Təkcə YouTube-da 1 milyon, 2 milyon, 30 milyon baxış var. Siz çağırmışsınız o müğənnini. Bəli, mən bax, bunu göstərmək üçün çağırmışdım. İndi, bəzi müğənnilər var ki, sizin kimi çağırıram ki, izləyici görsün ki, bu müğənni belə olmalıdır. Sizi indi kötəkləmək lazımdır. Bilirsiniz nə? Niyə çağırmışdınız onu? Niyə ona reklam eləyirsiniz? Məqsəd buydu. Ki, gətirək. Mən bir var. Görsünlər ki. Buyurun, buyurun. Mənim sizin yaşınızda oğlum var. Ona görə deyirəm ki, sizi kötəkləmək lazımdır ki. Mən onu gətirmişdim ki, izləyicilər həmin müğənni kötəkləsin. Ki, bəs axı əziz izləyici bax. İlqar xəyal da gəlir, sən buna da baxırsan, bunu da bəyənirsən, bunu da mahlarını dinləyirsən, sonra plan kəs gəlir, onun da verilişinə baxırsan, onun da çıxışlarına qulaq asırsan və ona da ürək qoyursan. Bu dəyərləndirmənin hansı meyarlara nəzərinə aparırsan? Mən bu sualı həmişə vermişəm bizim izləyicilərimizə. İndi siz peşəkar bir müğənnisiniz, estradamızda da, popda da yetərincə məşhursunuz. Fərz eləyək ki, bu durğunluq ərəfəsində bir qədər uzaqlaşdınız, amma yenidən qayıdıb gəlmişsiniz camiyəyə. Yəni, mənə maraqlıdır ki, bu nəyin nəticəsində ortaya çıxan bir şeydir? İstər jurnalistikamızda, istər aktyorlarımızda, istər müğənnilərimizdə bu cırlaşmanın səbəbi nədir? Bu təkcə sənət aləmində deyil ki, hər şey. Bu təbabətdə də var, arxitekturada da var. Siz fikir versiniz son zamanların arxitekturalarına. Yalnız göydələnlər. Amma Zeynalabdin Tağıyevin elə evini məsəl gətirək də, əlin, özür istəyirəm, Azərbaycan milyonçusu Nağıyevin, belə deyək də, Musa Nağıyev? Musa Nağıyevin evini nəzərdə, şeydir, bizim Səadət Sarayımızı, məsəl üçün, əvvəllər bax belə evlər tikilirdi. Yəni, insanlarda böyük bir, geniş bir, belə deyək də, duha var idi. Onlar hündür tavanlar sevirdilər, onlar hündürlük, böyüklük, genişlik sevirdilər. Və bilirsiniz, bu təkcə sənət aləmində deyil, bu bütün sahələrə aiddir, hayflar olsun ki, buna müasirlik mi deyirlər, bilmirəm necə. Cırlaşmanın müasirliyi ilə ekvivalentləşdirilir artıq, elə hiss edirəm. Cırlaşma, ümumiyyətlə, özü başına buraxılan hansısa bir meyvə ağacının meyvələrinin cırlaşması deyilir də, belə deyək də. Yəni, ona qulluq olunmayanda, ona nəzər yetirməyəndə və yəqin ki, insanlara da nəzər yetirməyəndə, onlara təhsil, savad verməyəndə, tərbiyə verməyəndə, onları kötəkləməyəndə, məcazi mənadan gedir. Təbii ki, söhbətdə, onlara səhvlərin tutmayanda, onların üzünə, necə deyərlər, valideyn sayığı, böyük sayığı, axsaqqal sayığı, onların irad tutulmayanda onlar sözsüz ki, bir müstəqillik əldə etdiklərini sanırlar və istədiklərini də eləyirlər. Bir də bir şey deyim, bəzi hallarda karifeylər, sənətkar dediyimiz insanlar tənqid eləməyə, kötəkləməyə, tənbih eləməyə çəkinirlər deyə. O cırlaşan meyvələrdə düşünürlər ki, elə biz düz eləyirik. Bilirsiniz niyə görə? Çünki onlar sonra onları narahat eləyirlər, zəng eləyirlər, problem yaradırlar, hərdən hədə qorxu gəlirlər. Sakit başım deniz qolu. Bilirsiniz, məsəl üçün dəfələrlə elə mənim özümün iki dəfə olub ki, hansısa, mən ümumiyyətlə tanımadığım bir ifaçıya, ümumiyyətlə tanımıram, mən haradasa toylarda rəqs eləyib, bilmirəm, oxuyubmu, bilmirəm, rəqqastıya oxuyandımı, müğənnidir, yəni nədirsə, məsəl üçün deyirəm də, aparıcıdırmı, yəni nədirsə, mənşəyi məlum deyil də, yəni ki, hansı sənətlə konkret olaraq məşğul olur, bilinmir. Universal deyirlər, amma mən buna həftə bəcər deyirəm. Mənim adımı çəkib, misal üçün deyib ki, bəs efirdə, yəni ad çəkilib deyib ki, İlqar Xəyal falan, mən susmuşam, danışmamışam, heç eləməmişam. Amma deməli, verilişlərin birində bu musiqili, nəğməli, yumurlu verilişlərin birində mənə mahnının sözləri təqdim olunub. Bayağı bir mahnının
sözlər ki, bunu öz tərzinizdə bunu öz tərzinizdə ifa edin, zəhmət olmasa. Yadınızdadırsa o bizim 3 aktrisalarımız var idi, xanım aktrisalarımız. Key xanım, Cüllüt bacı, Topuş, Allah rəhmət eləsin, Tünzalə xanım və s. Yəni onların verilişində qonaq idim. Gördüm mənə mahnı sözləri təqdim olundu. Mən mahnı sözlərini götürdüm və anladım ki, bu filan mahnıdır. Və mən də onu öz tərzimdə məsəl üçün də biraz Abram indirdim. Yox, yəni sadəcə olaraq öz tərzimdə ifa etməyə çalışdım da. Məsəl üçün, o sözlərlə, misal üçün, Tufanla mahnısını oxumağa başladım və yaxud Qara Gözlər mahnısını. Axşam mənə zəng elədilər, dedilər ki, sən niyə mənim flankəsə, flankəsə, bəli, belə etdim, belə qolun qanadını sındırdım, belə elədim, elə elədim. Dedim, valla, o məndən asılı olan bir şeydir, o proyekt belə proyekt idi ki, orada mahnı sözləri təqdim olundu, mən siz özünüz gördünüz də, yəni mən o insanın qarşısında sanki özümü belə deyək də, bəraət qazandırmağa çalışdım. Mənə lazımdır mı bu, onunla ünsiyyətə girib, mən tanımadığım bir insanla. Dev Allah, Həsən ağa mən qoxumuyam. Yəni çox da ki filan kəssən. Əgər tənqid olunmağa layiqsənsə. Yəni nə edim ki filan kəssən? Həqiqətən. Bəli, biz öz fikirlərimizi bilirsiniz yalnız belə deyək də, pedaqoji fəaliyyət zamanı deyə bilirik. Yəni çox olur, yəni burdan izləyicilərə və izləyicilərin timsalında müəyyən şəxslərə demək istəyirəm ki, əgər həmin adamlar bu efirdə hər hansı bir qonağa yox da hər hansı bir mənim özüm ola bilər, fikirlərimi, özlərimin olmuş fikirlərimi bəyənmirlərsə, uzaqdan-uzağa ya telefon zənginə, ya nə bilim rəylərdə və ya mesajlarla cavab verməkdənsə gəlsinlər studiyaya, efirdə burada mənə cavabımı versinlər. Ehtiyacım yoxdur, yəni mən uzaqdan deyilmək lazım deyil. Mən açıq adamam, bu meydan bu şeytan. Düzdür, burada şeytan yoxdur, amma ən azından tərəf müqabili ola bilərlər. Yeri gəlmişkən, burada bir sualım var. Çünki jurnalistikadan filan danışdıq, oradan yadıma düşdü. Murad Ariflə Popmuz var layihəsində. Heç biri rubrikası var idi və heç bir rubrikasında o sual vermiş ki, Zaur Baxşəliyev yoxsa Zaur Kamal ya heç biri. Sizə heç biri demişiz. Mənim beynimdə ilişib qalıb ki, bu hansı heç biridir? Murad Arifin dediyi cavab variantı kimi heç biri yoxsa sizə görə heç biri? Aydın məsələdir ki, Murad Arifə görə yox, mənə görə yəni heç biri nəzərdə tutulmuşdur. Burada bu, yəni heç birinin personasına, heç bir necə deyərlər, şəxsi bir münasibətim yoxdur. Yəni, bu zövq məsələsidir də, belə deyək də. Mən yenidən təkrarlanmaq məcburiyyətinin qarşısındayım ki, mən yenə təkrar eləmək istəyirəm ki, siz təsəvvür edin ki, bizim evdə bir televizorumuz var idi. Bu hələ 60-cı illərdə, 70-ci illərdə yeni ixtira olunmuş, bizim sovet ailələrində peyda olunmuş televizorlardan biridir. Bizim nənəmiz, böyük nənəmiz, nənəmin anası, Allah dədərimizə rəhmət eləsin, Həci xanım idi. O icazə vermirdi ki, televizoru hər zaman yandıraq. Çünki orada Rusiyanın paytaxtı, SSR-nin paytaxtı, Moskva şəhərində Bolşoy teatrdan baleronlar, rəqs edirdilər. Və onlar da namaz qılırdılar və icazə vermirdilər ki, biz balacalar o görüntüləri görək. Naməhrəmə baxmayaq. Bəli, naməhrəmə baxmayaq. Amma yəni xəbərlər zamanı, xəbərlər verilişləri, hansısa ictimai bir verilişlər olanda efirlərə Roza xanım gəlirdi, Natavan xanım gəlirdi, belə deyək də, Rafiq Hüseynov gəlirdi, Hicran bəy gəlirdi, o vaxtın aparıcıları gəlirdilər. Kimlər gəlir? Adam dür tökülür, bax. İndi mən sizi anı tuta bilmirəm. İndi siz o cavabın arxasını özünüz verin də. Yəni ki, ondan sonra zaman dəyişir, dövr dəyişir. Son dövrün aparıcı və jurnalist və diktorlarından da Nərgiz Cəlilova. Hətta onu mən dəvət eləmişəm verilişimizə. Bəli. O dedi ki, bəli, həqiqətən dedi ki, mən dedi bu aparıcılarla bağlı gəlib nə danışım? Dilarə Səlim, belə deyək də, sizin atanız, sonra da, nə bilim, nisbətən gənc nəsil nümayəndələrə deyirəm də, belə bir belə deyək də, tandemdən sonra birdən-birə verilişlərdə tırnaqarası inqilabi dəyişikliklər olacaq. Gəlin, o verilişin mahiyyətini anladım da sizə də. Aha. Verilişlərdə xəstəni sağaltmaq istəyən belə deyək, nur gətirən peyğəmbərlər,
nə bilim, insanlara bəxş edən, o azad şey, üzr istəyirəm, o sağlamlığı bəxş edən aparıcılar, itən qardaşın bacısını tapan, itən ərin arvadını tapan, itən ananın nəvənin və yaxud nəvəsini və itən şərəfi studiyada axtaran, itən şərəfi studiyada axtaran aparıcılar. Ondan sonra bizim ona münasibətimiz necə olmalıdır? Axı bizim müqayisə etməyə nəyimizsə var. 13 yaşında uşaq o verişə baxıb nə götürürsün? O 13 yaşlı uşağın müqayisə etməyə heç nəyi yoxdur. Heç nəyi yoxdur. Avtomatik onu görür, meyarı da odur. Çünki valideynlə biri ya baxır axı. Valideyn nə desin, onu özü də baxır. Götürdüyü meyar o kurs da odur. Ona görə ona gələcəkdə də ona bənzəməyə çalışacaq, istəyəcəyi. Gələcəyimiz vaxtı getdi. Olacaq. Tamamilə doğrudur və onun müqayisə etməyə ümumiyyətlə heç bir meyarı yoxdur. Söhbət ondan gedir də. Amma mənim müqayisə etməyə ki varımdır. Deməli siz və sizin kimi insanlar ən azından görə bilməsələr də o meyarları onlara təxəyyül şəklində təqdim edə bilərsiniz ki, bax ona oxşama, buna oxşa. Mənim 35 yaşım var idi və mən Azərbaycan televiziyasında idman verilişi, intellektual verilişi. Bəli, eyni zamanda aparıcı olmuşsunuz. Və az çox idmanı yaxşı bildiyimə görə və Olimpiya idman malları mağazasından bu hədiyyəni götürə bilərsiniz. Bir dəfə Rafiq Hüseynov Karido. Artıq Rafiq Hüseynov işə qaytarmışlar. Anladılar, başa düşdülər ki, bu bəli bu karifeyi işə qaytarmaq lazımdır ki, bu insan gənc. Kimdən dolduraq? Hə. Məsələn, mənə qayıtdı ki, İlqar bəy, çox gözəldir, hər şey yaxşıdır, amma sizə bir iradım var, icazə verin onu deyim sizə. Dedim, əlbəttə, əlbəttə, dedim, mənim ehtiyacım var ona ümumiyyətlə. Və mənə qayıtdı ki, mağaza yox, mağaza demək lazımdır. Bəli, bəli, mağaza. Mən özüm də bunu harcadım 4 il bundan əvvəl. Bəli, mağaza demək lazımdır. Sonra dedi, istəyirsən de, istəyirsən demə. Mən sadəcə olaraq fikrimi dedim. Dedim, yox, siz nə danışırsınız? Mənim üçün böyük bir şeydir. Çox sağ olun, dərin minnətdarımı bildirirəm. Nə vaxtı hansısa bir səhvimi, nə vaxtı hansısa bir düzgün, necə deyərlər, tələffüz etmədiyim bir ifadəni əgər bilsəniz, mən sizdən tələb edirəm. Mən sizdən rica edirəm, siz bunu mənə deyin və mən də bilim. Çünki mən Sovet küçəsində böyüyən bir, belə deyək də, bir gənc olmuşam. Mən o vaxtı qayçıya qeyçi deyirdim, məsəl üçün. Şivə, ləhçə məsələsi. Hə, şivə, ləhçə məsələsi var da. Mənə məktəbdə müəlliməm dəfələrlə deyirdi ki, qeyçi yox, qayçı məsəl üçün də. Bakılılarda artıq barmağa bormaq deyirlər, pomidora pomadar deyirlər və s. Belə bu kimi. Düzdür, bunlar ədəbi dildə danışmaq yoxdur. Mən yetərincə mütaliə eləmişəm, çox ədəbi kitablar filan, təhsil kitabları, dərs kitabları oxumuşam, o bir makalaturada, belə rəflərlə. Xəstələri efirdə sağaltmaq, sonra orada gözyaşları axatmaq, ağlamaq, ağlamalı musiqilər, bəyağı musiqilər verməyə. Ağlamalı, bayağı manipulyasiya deyə bu. Bu manipulyasiyadır ki, bəlkə İlqar bəy istəmir ki, onun ailəsi ilə bağlı bu fikrə düşsünlər. Musiqi ilə təsir edirlər. Bu para yığmaq. 50 min manat pul deyirlər, məsəl üçün, xərçəng xəstəliyə da, nə bilim, ilik xərçəngi deyək də, qan xərçəngi. Bəli. 20 min qoyur cibinə, şəxsən bunu mənə Amir Xəlil özü demişdi. Aparıcılardan biri özü mənə demiş ki, digər efirdə bu baş verir. Adam əyanı formada deyib, videomuzda yetərincə baxdı, 100 minlə çox. Mən onu bilmirəm sözün açığı, yəni elə şeylərə biraz... Ehtiyatlı bəli, belə maraqlanıb, belə varmamışam məğzinə, amma ki, sadəcə olaraq, yəni ki, bu xəstələri, bu əlil insanları, yəni gözü görməyənləri, qüsuru olan insanları efirə çıxardıb onların üzərində hansısa bir o, belə deyək, optlar aparmaq, o tədqiqatlar aparmağa nə ehtiyacı var ki? Məsələn, bir insan deyək ki, cinayət öyrədib və sən bu cinayət işinə bağlı araşdırma aparırsan. Bunu izləyicilərin gözünün qabağında eləməyə nə ehtiyacı var? Razıyam sizlə. Bunu bunu o xəstə insanlar getsinlər həkimlərə müraciət eləsinlər. Həkimlər onları sağaltsınlar. Pulları, paraları yoxdur, getsinlər poliklinikalara müraciət eləsin. Studiyada bir-birlərini vurmaq, döymək, bir-birinə nalayiq sözlər demək, o telefon zəngləri bilə-bilə zəng elətdir bu telefonda qaynanaların, qaynataların, gəlinlərin, üç arvad saxlayan kişilərin belə deyə arvadlarının, yəni zəng elib bu xalqın, bu millətin o belə deyək də heysiyyəti ilə oynamağa nə ehtiyac var ki? Bunlar nəyə lazımdır? Bunlar hamısı reyting xətrinə olunur. Yəni bunların hamısı o
like xətrinəmi olunurmu, bilmirəm, səs yığmaq mı xətrinəmi olunur? Ayrı vaxt bizə deyirlər ki, siz like xətrinə, nə bilim, reyting xətrinə başlıqları filan fərqli yazırsınız. İzah edə bilmirəm ki. Bəli. Mən başlıqları necə yazıramsa, baxışların da nəticəsini görürəm. Mənə deyirlər, bəzən çox belə elitar bir başlıq yaz, çox səliqə sahmanlı, ütülü yazıram, 10 min adam bax. Niyə bəs baxılmır o? Bəs dedikləri o verişlər. Ona görə də mən dürüst olmağa çalışıram. Mir Çingiz, müasir jurnalistikadan danışdıq da, deyirsiniz ki, müasir jurnalistlər arasında bayağılıq mövzusu bəri getdi. Yəni, müasir jurnalist ola bilməz ki, ya, yəni, ədəb ərkanla öz oponentini çağırsın, ondan müsahibə alsın, yazsın, işləsin onun üzərində və yaxud efirə çağırsın, sadəcə olaraq efirdə onun fikirlərini ondan öyrənsin və s. və ilaxıra. Ondan gizlin olaraq, məsəl üçün də, filan kəs tanınmış şəxsiyyətin oğlu, məsəl üçün də, evləndi və toydan görüntülər. Və oradan gizlin-gizlin olan o oğurlanmış o görüntüləri efirə vermək. Mən 7 ya 10 ildir ki, bunları görürəm. O, nə bilim, hamısında axırı azla bitir də, filan az, filan az, filan az, yəni ki, saytlarında, yəni eyni şeyi bir-birindən kapirovat eləyirlər. Yəni, köçürürlər, köçürürlər, kapirka eləyirlər və yazırlar ki, tanınmış şəxs dünyasını dəyişdi. Girib baxırsan ki, kim? Girib baxıram, tanınmış şəxs kimdir? Baxıram ki, bizim gözəl şanson ifaçımız Arzu Rzayevdir. Zəng edirəm Arzu Rzayeva, Arzu deyir ki, sağ salamatam, hər şey yaxşıdır. Bəs bunlar niyə belə yaxşıdır? Mərdə qobuqa niyə namərd edirsiniz? Adam yaşayırdı. Arzu Rzayevin siz niyə belə ondan belə, dostumuz deyə ona görə ərklə deyirəm. İnşallah onu da dəvət edirəyəsiniz. Yəni, o şansonun banilərindən biri də Azərbaycanda. Bir sual verəcəm. Buyurun. Sual budur ki, elə müğənnilərlə bağlı mövzuya toxunmuşkən, mənə maraqlıdır, bax. 17 yaşım olanda efirləri açırdım, kanallara baxırdım, görürdüm, hər hansı bir müğənnidir, qəşən bir ifa eləyir, yeni bir klipi çıxıb, hamının da artıq dilində əzbərə çevrilib, lap elə sarı güllər, qara gözlər kimi, çox bəyənilirdi. 27 yaşım var, aradan 10 il keçib. 27 yaşım var, açıram kanalları, istər Türk kanalları olsun, istər Azərbaycan, istər İngiliz, müğənnilərin əksəriyyəti performans deyə soyunur. Və bu daha çox yaşlı nəsil nümayənlərində baş verir, xüsusən qadınlarda. Nəyə görə? Məsələn, deyim ki, səsi yoxdur bu insanın, var. Deyim ki, səhnə etikası yoxdur, var. Trekləri mi olmayıb, izləyicinin yaddaşında mı qalmayıb, özümü gözə soxmağa çalışır ki, hər şey var. Nə ehtiyac var buna? Bilirsiniz, bir şey deyim sizə. İndi bizim azərbaycanlı mentalitetimizə heç vaxtı uyğun olmayıb ki, biz bədənimizin hansı bir nahiyyəsini yəni, nümayiş etdik. Bax, bax, mən efirdən qabaq, mənim bir düyməm açıq idi burada. Efir rejissoru mənə dedi ki, İldar müəllim, mümkünsə düymənizi bağlayın. Siz də bağlayınız. Amma mən bilirəm ki, mən düymənin birini də açsam, məsəl üçün, mən daha brutal görsənəcəm. Daha gənc görsənəcəm, sanki gənc görsənəcəm də, yəni ki, o düyməni vizual açmaq mənə biraz vizual olaraq bəli brutallıq verəcək də. Amma mən rejissorun dediyi məsləhəti yaxşı, biz, yəni, belə deyək də, konservativ tamaşaçıya, Azərbaycan xalqına xitab elədiyimiz kütlə bəli. Bəli, kütlə bəli xitab edirik. Ona görə də bir hörmət əlaməti olaraq mən onun dediyinə əməl elədim, əlim ki, yox, olmaz, bu belə olmalıdır da. Bizim nisbətən yaşa doğmuş, belə deyək də, sənətçilərimiz, sənətkarlarımızda bu arzu, bu istək gündəmdə qalmaqdan irəli gəlir də yəqin ki. Həqiqətən, onların doğrudan da gözəl sənətləri də var, səsləri də var və s. və ilaxıra. Yəni, bilirsiniz, dünya səhnəsində Madonnalar, Dua Lipalar, belə deyək, Beyonslar, yəni onlar da axı səhnəyə, yəni səhnə paltarında deyək, belə dəri paltarlarda, o qadın nə xas olan belə də Shakiradır məsəl üçün geyimlərdə çıxırlar və biz onu alqışlayırıq da. Xoşumuza gəlir, yox? Deyirsiniz, yəni əcəblərdə olanda alqışlayırıq özünüz kər olanda. Xoşumuza gəlmir məsəl üçün. Bu, yəni hansı ifasıdır? Shakira sizin xoşunuza gəlmir, məsəl üçün. İfaları olaraq. Whitney Houston xoşunuza gəlmir. Whitney Houstonun da elə geyimləri var ki, misal üçün
elə gördüyünüz kimi o Can Güdən kino filmində, Çilaxranitel kino filmində də o səhnəyə çıxanda. Yəni sən yadına düşür, nə fikir? Səhnə paltarı ilə yəni çıxıb yəni səhnələrdə olub və biz onu baxmışıq və alqışlamışıq və onun dahi bir ifaçı olduğunu. Məsəl üçün elə ifaçılar da var ki, ömür boyu konservativ, Ella Fitzgerald məsəl üçün ömür boyu konservativ olub, Natalie Cole məsəl üçün ömür boyu konservativ giyinib, məsəl üçün deyirəm də, mən qadınlardan gedirsə söhbətə, yeah. Nə bilim, kimlər var orada, klassik ifaçılarına ümumiyyətlə söz ola bilməz ki, onlar hansısa bir açıq-saçıq insinlər çıxsınlar. Yaş keçdikcə onlar tibanla məşğul olurlar, zallara gedirlər, hansısa bir dietalar saxlayırlar, estetik əməliyyatlar keçirdirlər və əziyyət çəkirlər, buna pul, para xərcləyirlər. Onu sərgiləyirlər. Və onu da sonra necə deyərlər, belə deyək də göstərmək aydın, lazım. Aydın, başa düşdüm ki, artıq səs seli ilə gələ bilmədikləri gündəmə. Yox, mən elə demək istəmədim, yox. Yaxın yıllar üçün. Yox, mən elə demək istəmədim. Onun səsimiz yox, ama ürəyimiz səsimiz. Yəni, bilirsiniz, Azərbaycanlı müğənnilərimiz üçün çox çətindir, çox həddindən artıq çətindir. Yəni, bizim dinləyicilərlə yola getmək çətindir. Həqiqətən çox çətindir. Yəni, digər ölkədən belə deyək də, mənsubiyyəti, başqa bir mənsubiyyət olan bir müğənni gəlir, bir böyük bir izdihamla qarşılanır. Amma bizim ölkəmizdə, məsəl üçün, siz anladınız da mən hansı mənsubiyyətdən danışıram. Yəni, normal bir insanı həmin mənsubiyyətə aid edirlər. Yəni, birdən-birə ona şər yaxılırlar, qara yaxılırlar ki, hə, bu yəqin ki, belə bir... Hansı yuvanın quşudur bilirik. Hansı yuvanın quşudur bilirik də, dərhal, yəni ki, öz fikirlərini... Bu arada bir çox hallarda məlum olur ki, həqiqətən də həmin yuvanın quşudur. Doğrudan. Sonra da qınandıram izləyəcəyə. Həqiqətən dəfədə nə şahid olmuş. Ola bilər. Yəni, amma sənətə gəlincə siz özünüz qeyd elədiniz ki, səsləri də yerindədir, bəli ki, bugün də gündəndədirlər, sevilirlər və s. və ilaxırə. Yəni, mən nə deyə bilərəm, mən tamaşaçı fikrimi, mən yəni, son zamanlar çalışıram, heç vizual olaraq onlara heç baxmayayım, sadəcə olaraq səsinə qulaq asın və səsindən həzz alım, əgər həzz alınması bir şey varsa. Məsələ olur. Hə. Videonu bağlayırsan, məlum olur ki, görüntüdə həzz alına biləcək yeganə şey müğənninin bədənidir. Səsdə heyəliyyəti yoxdur. Yəni, onu mat rejimdə də dinləsən, nəticə yenidir. Yaxşı, bəs aparıcılar arasında da var da elə şeylər? Təbii ki. Aparıcılar arasında daha yaxın. Əvvəllər hava proqnozları ilə bağlıydı. Wow. Bilmirdən, haviyə baxırsan, yoxsa öz əhval ruhiyyənin dəyişməsinə mi serilirsən? Mən gənc vaxtlarımda yəni, hava proqnozuna baxmırdım. Sadəcə olaraq aparıcılığı məli gəndirdim. Mən jurnalist olmaq istəyirdim deyə. Hamısına bir baxırdım ki, gələcəkdə nəsə öyrənim. Bəli. Təəssüf ki, ancaq belə şeylər. Bizə, var, vaxt məhdudiyyətimiz var. Bəli. Bircə sualım verəcəm. Buyurun, buyurun. Son sualımdır. Əsən suallar çoxdur. Amma düşündüyümdən də uzun alındı. Yadıma gəlir ki, siz müsahibələrinizin birində demişsiniz ki, bildiyim qədərini ikinci dəfədir eləmişsiniz, ikinci ailə həyatınıza. Birində demişsiniz ki, bəs mən çox tolerant insanım və bizim ailəmizdə keçmiş həyat ulaşımla, indiki həyat ulaşımın bir-birinə böyük bir hörməti var, bizim müsahibətimiz normaldır və mən ayrılsam da ona qarşı hörmət edirəm, hətta ünsiyyət qurarkən ona sevdiyimi falan da deyirəm, yəni qayət normal olaraq. Mənə maraqlıdır ki, bu qədər tolerant bir ailə modelini necə qurmuşsunuz? Hansı qanunlar toplusudur ki, bu bir izləyici olaraq bizim vətəndaşlar baxsınlar desinlər ki, bax, demək bu cürdə ailə həyatı qurmaq olarmış, bu cür ailəni idarə eləmək mümkün imiş. Bilirsiniz, mən, biz, deməli, mənim övladlarımın anası ilə ortaq bir məxrəcə gəldik də, oturduq, söhbət elədik, danışdıq. Yəni, mən də bilirəm axı, kimlə ailə qurmaq lazımdır, kimlə yox. Yəni, mən sevdiyim, istədiyim bir gənc, bir xanımla ailə qurmuşam. Yəni, onun psixologiyası mənim psixologiyama, fəlsəfəsi fəlsəfəmə uyğun, dünya görüşü dünya görüşümə uyğun. Hətta yediyimiz yeməklərdə də belə deyək ruh əkizi deyirlər də, elə bir şey. Hə? Ruh əkizi deyirlər. Ruh əkizliyi, bəli. Ki, insanla həyat qurmuşdum və müəyyən bir illər sonra belə bir nəticəyə gəldik ki, haradasa müvəqqəti də olsa, bəlkə time out yəni vermək lazımdır münasibəti. Çox qəribədir. Yəni ki,
istək ondan irəli gəldi. Yəni məndən irəli gəldi. İnsanın özünə olan dözümü var, deyirlər ki, özünə dözərsən mi? Bəlkə onda öz əksinizi gördüyünüzə görə uzaqlaşır. Mən də anladım ki, mən bu həyatda yəni çox ağırlıqlar yaratmışam da. Yəni öz sənətimdən, işimdən, kaprizlərimdən, belə deyək, vasvasılığımla, vasvasılığı böyük perfeksionizm mükəmməliyyətçilik. Bəli, bəli, doğrudur. Və hər bir şeyə, yəni təkcə gigiyenaya yox, bütün işlərə qarşı, yeməkdə, içməkdə, geyinməkdə, eşiyə çıxmaqda, qonaqlığa getməkdə, insan arasında olmaqda, çəkilişdə, ifada, yəni ki, hər insanın dözə biləcəyi bir şey deyil. Amma indiki xanımlarla xoşbəxtsiz və bir-birinizi yəqin ki, sevirsiniz. Sözsüz ki, sevgisiz. Mənə buradakı təzad maraqlı gəldi ki, eyni vaxtda necə ola bilər, həm ona sevirəm deyəsiz? Bilirsiniz, sevginin də müxtəlif, belə deyək də... Anaya olan sevgi, vətənə olan sevgi deyilir. Vətənə olan sevgi var, bəli, anaya olan sevgi var. Övladların anasına olan sevgi var, yəni xanıma olan sevgi var və s. Mən bilirsiniz, mənim böyük oğlumun toy məclisində, məsəl üçün onların hər ikisi o toy məclisində iştirak eləmişdilər. O da müğənniyə. Bəli, o da vokal sinfini bitirib, özü də vokal üzrə pedaqoqdur, yəni müəllimdir də. Yəni, bəli, bəli, vokal üzrə müəllimdir, yəni çox efirlərdə görsənmirsiniz, elə mənlə məşğul olur evdə, yəni ki, mənə vokal sənəm. Bu efirlərdə görünməsə də bir şey itirmir, yəni. Hə, yəni ki, mənim odur ki, pedaqoji fəaliyyətlə məşğuldur, yəni ki... Yəni belə bir sevgi mümkündür, sinxron şəkildə. Bir qəlbdə iki fərqli otaq ayırıb. Mən sizə qeyd elədim ki, axı, yəni ki, hər bir insana özü, mən sizə də, yəni ki, hansısa bir sevgim ola bilər, bir aparıcı kimi, bir jurnalist kimi və yaxud hansısa bir aktora sevgim ola bilər və yaxud vətənə bayaq qeyd elədiniz ki, hansısa bir yeməyə sevgim, məhəbbətim ola bilər ki, mən bu yeməyi sevirəm də, mən ancaq bu yeməkdən istəyirəm, arzu edirəm ki, daima masanın üstündə olsun. Aynen, mən başa düşdüm. Yəni, mən sizə necə alın? Bilirsiniz necədir? Bizim indi sizinlə olan ünsiyyətimiz sərxoş insandan ayıq insanın söhbətinə bənzəyir. Yəni, bu söhbət mümkün deyil də almaq. Çünki siz gənc nəsli nümayəndəsiniz. Mən isə daha bir az qoca nəslini deyək, yəni sizin xətrinizə deyilməsini deyək, qoca nəslini nümayəndəsiyəm. Sərxoş da qoymaq, daha olgun da deyək. O ayıqda siz olasınız. Ha, belə deyək, mən də sərxoş, mən o keyfli İskəndərəm, belə deyək. Hə. Onda onu ünsiyyətdə olduğu insanı Danabaş kəndinə şeydir. Bəli, bəli, bəli. Məhəmməd Qulzadənizə. Bəli. Və bizim söhbətimizin alına bilməyəcək məqamları ola bilər. Çünki biz başqa-başqa nəslin nümayəndələriyik və mən sizə anlada bilmirəm ki, məsələn, sən çoxdan ayrıldığın bir insanla hörmətin qala bilər ona. Bunu izah eləməyə ehtiyac yoxdur, mən anlayıram bunu. Hə, yəni siz bundan həyatda qarşılaşacaqsınız. Mütləq siz də 60 yaşına gələcəksiniz. Deyirsiniz, yəni mütləq mənə 60 yaşında ikinci fəbli olmaq. Yox, yox, məcbur deyil o. Yəni ki, məcbur deyil. Sadəcə olaraq, həyat elə bir şeydir, bilirsiniz, o oxunmamış bir kitabdır. Elə insan var ki, onun həyatı 5 səhifədən ibarət olur. Elə insan da var ki, onun həyatı böyük bir roman olur. Siz də ikincidir. Növbəti, səhifəni varaqlayanda növbəti səhifədə bizim qədərimizə və alnımıza nə yazılıb, biz onu deyə bilmərik. İnşallah ki, ən yaxşı sözlər yazılır növbəti həyatımızda. Ola da bilər, olmaya da bilər. Ona görə növbəti səhifədə yəni, hər şey bitə bilər. Əksinə, hər şey də davam edə bilər. Yəni, yenə deyirəm ki, qalın bir roman kimi davam edə bilər. Maraqlı yanaşmalı. Minnətdaram Sərgər bəy. Çünki bir saat olur artıq biz verilişdik. Gəldi, getdi. Və necə gəlib keçdi, mən hiss eləmədim. Hətta arada bir vaxt məhdudiyyətinə görə də mən hiss elədim ki, zaman keçir, amma maraqlı mövzu olanda dayanmaq istəmirsən. Təşəkkür edirik, Gəlbəy, həqiqətən. Sağ olun ki, səmimi və mümkün olduğu qədər dolğun cavablar verməyə çalışırsınız. Çox sağ olun, Allah razı olsun. Hə, buyurun, fikriniz varsa deyin. Yox, sadəcə olaraq mən öz minnətdarımı bildirmək istəyirəm. Ümidvaram ki, yəni ki, bizim bu müsahibəmiz yəni boşuna getməyəcək, izlənəcək və burdan gənclərimiz bir valideyn kimi, yəni ki, verdiyim örnəklərə, məsləhətlər, bir pedaqoq kimi, bir müəllim kimi, bir coach kimi
bir ustad kimi, yəni deyək, yenə təkrarlayıram, valideyn kimi dediyim sözlərdən hansısa bir nəticələr çıxarılacaq. Ümidvar deyiləm, yəni ki, amma ki bəlkə də yəni bəlkə də. Görürsüz, yenilər yaranır. Belə tamaşaçılar, qonağım Azərbaycan müğənniləri içərisində yetərincə tanımış və özünə xas bir yerə sahib İlqar Xəyalı idi və biz onunla təxminən 1 saata yaxın bir söhbət elədik. Bacardığım qədər izləyicilərinə də suallarını qeyd eləməyə çalışdım. Bacardığım qədər təfərrüatlı cavablar almağa çalışdım. Növbəti və kimi dəvət eləməyimi istəyirdiniz? Yaxud da bu müsahibədən narazı qaldığınız məqamlar hansıları idi? Hamısını bir qeyd eləyin. Bayaq İlqar bəyin də dediyi kimi tənqidlərdə nəsə çıxartmaq lazımdır. Ən vacib məqam odur və amma mümkünsə etik qaydalarına riayət eləyək ki, sonra mən həmin o qeyri-etik şərtləri silməyim. Özdən müqayyət olun. Hələlik.